bu aşağıya Köşke Pırtımanı, Hazavat Kışlağı, Düzlük Mahallesi'nde yaşayman. Örgənç Dövlət Üniversitesi'nin İqtisadiyyat Fakültesi'nin turizm yönelişini tamamlaqanman. Sahağa kızıqışımın səbəbi gələcəkdə özümün Turagenstvamı açış niyetim var. Yəni, özümün Turagenstvamı şəxsi saytı buluşum haqlıman. Yəni, çet dövlətlə bilən hamkarlıqda Özbekistan'a turistləri gəlişini yenə də rövajlandırış üçün. 1. Oktyabrda bizim okuşumuz başlandı. Yəni, gələcək mütəxəssislər tanlağında qalıb çıxalığımı səbəbli. Şu yaşlı agentliğinden bize bir katta imkaniyet yaratıldı. Okutucumuzdan en yaxşı kadr desem mübalağa bu mıydı? A, tabii ki yaxşı ders ötebilirler, səbirli, kanadlı, her birimizde edilmi düşündürüp bilmeyen nesalarımızı örgənişimizde yardım verirler. Buhalteriyaya kızıqışım var. Gelecekte şu buhalteriya kursunda okup, şimdi her bir sahada buhalteriya gerek. Çünkü buhalteriyayla okup, bu da kalırsa özüm için. Özüm kızıqqanım için örgənişi niyetim var. Misal üçün, üniversitete girişini arzu etken ben. Tayarlanqanma, okuqanma, arzuyumla əməl açdı, girdim. Kursdaşlarım, özüm kollektiv, özüm əyəkadan insanlarla okudum. En günlərsə, tül bilməkənim var. Çünki tül bilsən, ansat yollarını tapasan, örgənişin tez boladı. Tülünlə örgənsən, yenə də imkaniyyətlə kengəyədi. Başka yine başka Tumanlada filialları açış niyetleri var. Mesela ben Köşköpürdəm əgər şu filialını açsazla, mövcud mənəmsə orada özüm xüsusən qoşuşum mümkün şunə görə.